Mana su vermirlər. Su məsələsinə görə qalmışam, əkib becərə bilmirəm. Bir nəfər Seymur adında kimdirsə gətirib bura başçılar qovarkən də budur bax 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 düz mənim yerimin üstündən gedir bu su, kanal. Bu sudan, kanalın suyundan mana bu adam su vermir. Şəmkir rayonu Qaracəmli kənd sakini Əhmədov Şahlar əkin sahəsini suvara bilmədiyi üçün təsərrüfatla məşğul ola bilmədiyini deyir. Əkin sahələrinin su kanalı sahənin yanında olmasına baxmayaraq Seymur adlı baş suvarın ona sudan istifadəyə imkan vermədiyini şikayətçi qeyd edir. Şəmkir rayonu Qaracəmli kəndindən salamlayıram. Bax bu gördüyünüz 1 hektar 80 sot mənim ailəmə verilmiş pay torpağıdır. Dövlət tərəfindən verilmiş pay torpağıdır. Mən bu torpağı əkib becərə bilmirəm. Niyə? Mana su vermirlər. Su məsələsinə görə qalmışam, əkib becərə bilmirəm. Bir nəfər Seymur adında kimdirsə gətirib bura başçılar qovarkən də budur bax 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 düz mənim yerimin üstündən gedir bu su, kanal. Bu sudan, kanalın suyundan mana bu adam su vermir. Gəh deyir icra hakimiyyətindən cəza vermirlər, gəh deyir nə bilim su idarəsindən cəza vermirlər. Mənim yerim burada yanıb gedir. Mən bir aya yaxındır ki, mən yalvar yaxır eləyib, mən suyumu alıb suya bilmirəm. Yonca yeridir bu. Ən dəhşətlisi budur. Baba, düz yerimin üstündə artizan. Artizandır. Sovetin dövründən qazılmış artizandır. Bunu bir nəfər Samir adında kimdirsə yiyələnib, hasarda əlini alıb. Nə pulsuz, nə pulla mana su vermir.